Mənzilə çıxarış almaq asanlaşacaq. Bu məqsədlə daşınmaz əmlakın elektron reystri və kadastr informasiya sistemi yaradılacaq. Əmlak eksperti Ramil Osmanlı bildirib ki, mənzilə və ya torpağa çıxarış almaq istəyən vətəndaşlar sənədlərini özləri elektron portala yerləşdirməklə müraciət edə biləcəklər. Ekspertin sözlərinə görə sənədlərin düzgünlüyü sistemdə yoxlanılacaq. Təsdiqləndən sonra isə tələb olunan dövlət rüsumu da portal vasitəsilə ödənilə bilər. Sistem fəaliyyətə başlayandan sonra Əməliyyat məsələləri dövlət xidmətinin ərazi şöbələrinə getməyə ehtiyac qalmayacaq. Yeni sistemin yaradılmasında əsas məqsədlərdən biri isə vətəndaş məmur ünsiyyətini minimuma endirməkdir. Qeydədəki Nazirlər Kabinetinə 6 ay müddətində sistem haqqında əsasnamənin layihəsini hazırlamaq tapşırılıb.